Cəbrayıl və Qubadlı rayonundan olan qaçqınlar yaşadıqları ağır şəraitdən gileylənirlər. Qaçqın.com-un onlara laqeyd münasibət göstərdiyini deyən şikayətçilər bildirirlər ki, Qaçqın.com-da qəbula düşə bilmirlər. 25 ildir ki, bu acınacaqlı vəziyyətdə yaşayan qaçqınlar artıq bu şəraitin dözümsüz olduğunu və dövlətdən onlara yardım etmələrini xahiş edirlər. Əvvəla bizim bu daha qaçqa yaşadığımız yer bu daha qarajda yaşayırıq. Suyun selin içində, evlatlarımız suyun içində. Bax belə də bizdə baxan yoxdur. Ayrıb vaxtların yoxdur. Qalmışıq çöllərdə. Biz də qaçqınıq, biz də insanıq. Biz də insan kimi yaşamaq istəyirik. Uşağımız suyun içində. Biz Cəbrayıl qaçqınıyıq. Qubadlı qaçqını da var. Hər tərəfdən var, hər rayondan var. Özüm Cəbrayıl rayonundanam. Daha bax. Qızım belə yerdə yaşayır. Nəvəm suyun içində, nəvəm xəstəlik tutub. Nəvəm baxdı suyun içində. Reumatizma xəstəliyi tutubdur. Mənim imkanım yoxdur ona mən müalicə elətdim. Axtaran yox, arayan yox, maraqlanan yox, yeyəsi yox. Bax bu da haldı. Bax bu cür yerdə mənim uşağım yaşayır. Bax bu daha. Bax bu suyun içində mən evlat yetirəcəm. Mənim nəvəm bax bu suyun içindədir. Bax səhərki gün dəyişənlər ver aparaq əskərliyə. Bax bu da həyəndən aparaq. Birbirlərinin üstünə. Bakıda Eldar mənim, Fuad mənim qəbulundan belə olmuşum. Elvinin yanına göndəriblər. Gəl Eldarın yanına göndər. Eldarın da növbəsində bu da neçə, bir aydan artıq ki düşə bilmirik. Kimin yanına gedək? Dərdimizi kimin yanına gedək? Deyək, quxunam buradadır. Su damcılır başından, quxunam burada. Evdə buz kimi imkanım yoxdur ki, işıq çəkirəm. Ev buz kimi, girin baxın. Hər yer tökülür, axır. Yağış gedən qalmışlar. Ayyanı yox, aktaranı yox, bir yəsi yox, bir maraqlananı yox. Buz kimi deyək, işıqım, imkanım yoxdur ki, işıq çəkirəm. Buz kimi belə bir yerdə yaşayırıq. Bax bu vəziyyətdədir, bu da ha, işıq partiyi o günü, nəvəm tok vurmuşdu bax orada. Ərindən tok vurmuşdu o günü. Deyək, damcılayıb oradan düz üstünə uşağına. Bax, o damla yeri də içəkdə daha, bax oradan su damır, ora vannaları düzürəm, bax, o taxtın üstünə. O bir evdəki skozla bir köməkli eləsinlər, bir yardım eləsinlər. Atasız uşaqdır, vavdeyiz uşaqdır. Buna da bir köməkli yerləsinlər. Sıxıcına düzəldirmişik, yenə patalıq axır tökülür orada, mümkün deyil. Sağ olsun, dövlətimiz bir hələ tikir, bir hələ paylayır. Nə olar, imkansız adamdır, birini də buna versinlər, uşağın yekəsin içində. Reumatizma xəstəliyi tabaq, bax, suyun içində. Uşağın bir dəqiq xəstəxanadadır, qızdırmadan alışıb yanır. Hansı rayondansınız? Cəbrayıl rayonuna. Səhər hansı qurumla müraciət etmisiniz? Biz Bakıda Fuad müəllim yanında olduq. Gücü göndərlər Eldar müəllim yanına. Eldar müəllim də ərizəyə, Elvin müəllimə ərizə yazıq, ərizəni götürmədi ki, aparın verin Eldar müəllimə. Bu da aydan artıq 2 ay olar ki, gedirik, qəbul ola bilmirik. Qayıdıb gəlirlər ki, nə bilim, hələ sizinkilər qaldı. Da indi dərdimizi biz kimə deyək bilmirəm. Neçə ilə bir evdə yaşayırsınız burada? Burada hal-hazırda anamdır, mənəm. İndi uşağı qoyuram birdən anam yanına, özüm bu vəziyyətdə gedib işləyirəm, sübürgət işləyirəm. Sübürgət. Gəl xala qurban, gəl buranı da çəkqadan alın. Mənim qardaşımın qızı burada yaşayır. Atası, anası bu cür şəraitdə rəhmətə gedibdir. Bu cür. Bütün təşkilatlardan keçkə. Gəl görüm, burada insan yaşar. Dözmüşük, 25 ildə bu əziyyəti çəkirik. Amma indi dözə bilmirik, bu dözümə dözə bilmirik, xalan qurban. De görüm, burada insan yaşayar, yoxsa yox. Bax, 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 ayağımızı qoyur, gedə bilmirik, çürüyür. 8 aylıq uşağı rəyində də problemdir, xəstədir, balinsada yatır. Qadınlar, çək, neçə il polis olur, Qubadlının rəisinin polis olur. Bu cür şəraitdə rəhmətə gedir. Onun ili çıxmamış yoldaşı rəhmətə gedir. Bu qız qalır. Bu qız, bir qızı qalır. Qızın da köçürtdüyü pis yaxşı verdiyi ailəlidir. Bir uşağı olubdur, qadan alır. Bütün təşkilatlardan, hamısından 3 nəfər qalır burada. 3 aylıq, 3 nəfər qalır burada. Bu cür yerdə qadın alım yaşaya bilərlər, yoxsa yox. Bütün təşkilatlardan... Hansı təşkilatları müraciət edirsiniz? Biz Qubadlıdanıq, qadın alım, Qubadlı rayonlar. Gedibdir, sağ olsun, Allah verdi mənim. Belə də, yəni yeri gələndə arxamızda durur. Amma heç kim gəlib baxmır ki, görün bu vəziyyətdə insan yaşayar, yoxsa yox. Ona görə də deyirəm, sizdən xahiş edirəm, bax, qadın alım, çək. Bu, ayağımızı qoya bilmirik. Bu taxtaları qoymuşuq ki, yəni batmayaq. Bax bu taxtaları, xalan qurdu. Görürsən, uşağın ürəyində problem var. Uşağın da ürəyində problemdir.
Buna. Bakıda da Fuad müəllimin qəbulunda olduq. Biz rayonda bu cür şəraitdə yaşamırıq. Gedirik, yer mən baxmıram. Bizə kim baxmalıdır, bizə kim kömək eləsin bu şəraitdə? Deyir, yararsız yerlər köçürülür və belə yerə baxılmalıdır. Eldar müəllimin qəbulunda keçə bilmirik. Bura baxan təşkilatlardan, ev verilən təşkilatlardan. Nətər İlham müəllim tapşırır ki, bütün qaçqınlara, pis vəziyyətdə olan qaçqınlara ev verilsin. Bu cür pisdir, deyin görüm, dəmdəzgahda yaşayır bu adam. Mən də bütün təşkilatlardan, bura baxan təşkilatlardan xahiş edirəm, bunu nəzərə alaraq tezliklə buna ev verilsin. Körpüş yanında hal-hazırda xəstəxanada yatır, rəyində problem var. Özür təqdim edin. Məhmədova Mixəkçi Sabir qızı, Qubatlı rayonu. Qubatlı rayonu. Bəli, Qubatlı rayonu. Ehtiyatda ol, oradan yıxılarsın. Gəl hamamlarına bax, xalan. Görün belə yerdə uşaq yığınlar yoxsa yox. Bax, bura qoxunasıdır. Bax, şifir. Görürsən qadan onu. Bax, bax, deyək çək. Bütün zaman yağışlar oradan sürüyor. Bura, çək, gəl bura. Burada insan yaşayır. Bağışlayın, üzül istəyirəm. Bizdə heç rayonda tövləmiz belə deyildi. Bura. Bura, hamamdır. Hamamdır. Burada uşaq yuyunar, qadan alın. 8 aylık uşaq, 8 baş aile içindir burada. Burada uşaq adam yuyunar yoxsa yox? Mən sizdən bir dənə sual verirəm. Bir necə vətəndaş kimi, bir Azərbaycan oğlu olaraq mən sizdən xahiş edirəm. Deyin görüm, bir yerdə insan yaşayır yoxsa yox? Bizə də bir əlac edəsin, bizə də bir imkanlar. Dövlətimiz sağ olsun, var olsun qız. Ticikdə demirik də yoxdur, indiyəcəm səhətimizi çıxarmışıq. Bəli, dözmüşük. İndi bax bu vəziyyətdir, bizi də bir nəzərə alsın da, bizi də bir nəzərə alsın. Qurban olma dövlətə kim bu qaşqınlara bu cür şərait yaradır. Şərait yaradır. Bizə də bir şərait versin. Bu cür şərait qalan qurban idarədə. Bunda heç çox o vaxtı gəlirlər ki, çıxın. Buranın yəsi deyir ki, yəsi də bizi buradan çıxardır ki, el bala hara çıxsın, bu körpələr hara çıxsın, imkansız da insanım. Ata yox arxasında, ana yox arxasında. Heç ara baxmıyor, hamı bizim üstünə atar. Komanda bir səfə demişik, gəlsinlər, baxsınlar. Nə qaçqınlığa girmək olur, mədəniyyətə gedirik, mədəniyyət evindən. O qoydur insanlar, girirsən içəri qəbul eləmir, yazırlar ki, hə, keçin. Ancaq millət əlindən biz keçə də bilmirik, valla. Neynəsin, millət də bizi kimi də, yəqin biz vəziyyətlərdir ki, Elmi müəllimin yanına gedir, Elmi müəllim göndərir İsa'nın yanına, İsa göndərir Allah verir, ora bura göndərir, da biz onun yanına, onun yanına. Arazımız kəsində biz axır çəkiliş göndərir, çağırdıq.